Salam, hörmətli izləyicilərim. Bu gün mən çox kövrək bir xəmiri olan şirin qoğal reseptini sizlə paylaşacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına. Bunun üçün bizə lazımdır 1 çay qaşığı quru maya, üzərinə 2 xörək qaşığı ilıq su əlavə edirik və mayanı həll edirik. Burada 6 stəkan undu, o da eləyir 750 qram. Üzərinə yarım çay qaşığı duz əlavə elədim və 2 xörək qaşığı şəkər tozu əlavə edirəm. Bunları qarışdırıram. 1 ədəd yumurtanı çalıram. Yarım stəkan duru yağ əlavə elədim. Mayanı bura əlavə edirəm. Həll olunub mayamız. Və 1 stəkan süd, ilıq süd əlavə edirəm. Bunları qarışdırıram. Və yarım stəkana yaxın su gedəcək. Ona da sarı kök əlavə edəcəm. Sarı kökü suda qarışdıram ki, dibinin çöküntüsü stəkanda qalsın. Ələkdən də keçirmişəm sarı kökü toz halında ki, iri qırıntıları olmasın. Və lazım olduqca suyu əlavə edib xəmiri yoğururam. Belə bir yumuşaq xəmir alınır. Üzərini örtülüb qoyuruq xəmir mayalansın. Burada o müddətdə içliyi hazırlayıram. 1 stəkan dolu undu, ələnmiş undu, 1 stəkan dolu şəkər tozudur. Onları qarışdırıram və bu 50 qram kərə yağıdır. Üzərinə doğrayıram və umac halına salıram bunları. Baxın, belə əllə belə tutur və kövrək tezlə oxalanır. Deməli, içdiyimiz hazırdır. Yarım çay qaşığı hil əlavə elədim. Zövqə görədir, amma çox qəşəng olur içərisində bunu hil. Ətri çox gözəl olur. İçliyimiz hazırdır. Yağımızı əridirəm. Burada ərinmiş yağdır 170 qram. Yarım stəkanda, elə bil ki, 70 qramda duru yağ əlavə edirəm üzərinə. Bu, layları yağlamaq üçündür. Xəmirimiz acıyıbdır. Xəmiri kündəliyəcəm. Uzun formada belə yayıram və hissələrə böləcəm. 12 hissəyə böləcəm. Və kündələri hazırlayıram. Kündələrimiz hazırdır. Üzərini örtürəm. Lazım olduqca bir-bir götürəcəm. Üstü örtülü saxlayıram. Birinci yuxanı yayıram. Birincini mümkün qədər biraz geniş yayıram. Masanın üzərinə azca bir yağlamışam. Və biraz çəkirəm. Çox yumuşaq, elastik xəmirdir. Rahat çəkilir, rahat dartılır, genişlənir xəmir. Əsas xəmiri yoğuran vaxtda diqqətli olun. Xəmir yoğurulan vaxtda qəşəng çıxsa, rahat yayılır və rahat qəşəng qoğallar çıxır. 2 xörək qaşığı yağ əlavə elədim və fırça ilə yağladım. İkinci kündəni yayıram. İkincini artıq balaca yayıram. Üzərinə yerləşdirib, rahat dartılır. Geniş yaymağa ehtiyac yoxdur. Bu cür daha da tez olur.
çəkəndə xəmiri yuxarı qaldırın ki, ortadan çəkilsin, ortada incəlsin. Yenə də bu cür yağlayıram. Hər tərəfi çalışıb yağlayın, hər tərəfini. Həm belə balaca yayanda çox un istifadə olunmur. Yaymaq üçün çox un olanda xəmir istər-istəməz özünə un götürür. Bircə təzə yaymağa başlayanda biraz un əlavə edirik. Nə qədər mümkün, balaca da biraz yaya bilərsiniz. Yenə də rahat çəkilir. Genişlənir xəmir rahat. Yağı da çalışın, 2 xörək qaşığından artıq eləməyin. Çox da yağlı olmasın. Sıx fırçanı eləyin, o tez yağlayır hər tərəfini. Bunu da belə yerləşdirirəm. Və belə bir rulet formasında vururam, yığıram. Mümkün qədər sıx yığın. Və bu cür çəkirəm. Ona görə ki, yumru formadadır deyə orta qalın olur da. Və 14 hissəyə böləcəm. 12 hissədə eləyə bilərsiniz, biraz böyük çıxsın. 10 hissədən də eləyə bilərsiniz. Şirin qoğalı çox böyük eləməyə ehtiyac yoxdur. Səliqəli biraz yığcam olsun. Şor qoğalı biraz geniş edirik. Şirin qoğal biraz xırda olanda qəşəng olur. Və bu cür baxın. Burada videonu 2 dəqiqəlik dayandırıram. Mənə çox maraqlıdır ki, kimlər videonu başdan sona qədər tam izləyir. Bunu bilmək üçün videonun şərh bölməsinə şirin qoğal yazmağı unutmayın. Bu arada videonu bəyənsəz çox sevinərəm. Elə isə davam edək. İçini belə genişləndirirəm. Və içlik yerləşdirirəm içinə. Qaşıqla da bu cür basırsınız. Və belə bağlayıram. Rahat bağlanır, o açılmaz, heç nə də rahat narahat olası bir şey yoxdur. Və əllə belə və çörüb üzərinə formasını düzəltmək lazımdır. Kənarlarını əllə belə düzəldirsiniz ki, tam yumru olsun. Və listə qoyub üzərini örtəcəyik. Haradasa bir 20-25 dəqiqə qalsın sonra bişməyə. Sonra üzərini yumurta çəkib bişməyə qoyacaq. Bir ədəd yumurtadır. Ələkdən keçirmişəm yumurtanı ki, ağ ilə sarı tam qarışsın. Və üzərinə ağ küncüt səpirəm. 160-170 dərəcədə qızaranacan bişsin. Qoğallarımız tam hazırdır. Çox kövrək bir xəmiri var qoğalın. Soyubdur biraz, baxaq içərisinə.
Çox gözəl qatları ilə, çox dadlı, çox incə bir xəmiri var. Siz də hazırlayın, nuş olsun. Videolarım davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın. Bütün Novruz şirniyyatları üçün ekranın sağındakı videoya, şorqoğal üçün isə solundakı videoya daxil ola bilərsiniz.